Ulduz sayaraq gözləmişəm hər gecə yarı. Gec gəlmədədir yar, yenə olmuş gecə yarı. Gözlər asılı, yox nə qaraltı, nə də bir səs. Batmış qulağım, gör nə döşür məhdədi darı. Bir quş ayıqam söyləyərək, cahdan ildər, cahdan onu da yel deyə laylay, huş apar. Yatmış hamı, bir Allah oyaqdır daha bir mən. Məndən aşağı kimsə yox, ondan da yuxar. Orxum bu diyar gəlməyə birdən açıla süb, bağrım yarılar sübhüm, açılma səni tari. Dağın ulduzu istər çıxa, göz yalvarı çıxma. O çıxmasa da, ulduzumun yoxdur çıxar. Gəlməz, tanıram bəxtimi, indi ağarar süb, qaş beylə ağardıqca, daha baş da ağar. Eşkinci qərarında vəfa olmayacaqmış, bilməm ki, təbiət nəyə qoymuş bu qərarı. Sanki xoruzun son banı xəncərdi, soxuldu, sinəmdə ürək varsa, kəsib qırdı damarı. Rişxənd ilə qırcandı səhər, söylədi, durma. Can qorxusu var eşkin, utuzdun bu qumar. Oldum gərəcün ayrılalı o sarı teldən. Oldum gərəcün ayrılalı o sarı teldən. Bunca gərəcünlərdir edən rəngimi sar. Əzbəs məni yapraq kimi hicranla saraldıb, baxsan üzünə sanki qızıl güldü qızarı. Göz yaşları hər yerdən axarsa, məni tuşlar. Dəryaya baxar, bəllidir, çaylarına xar. Mehrab-ı şəfəqdə özümü səcdədə gördüm. Mehrab-ı şəfəqdə özümü səcdədə gördüm. Qan içdə qəmim yox, üzüm olsun, sənə sağır. Eşki var idi Şəhriyarın, güllü, çiçəkli. Əfsus, qəza vurdu, xəzan oldu bağ.